Astara ve Lirik dağlarının məhsulu olan təbii bal min bir dərdin dərmanıdır. Arıçı Əkbərin məhsullarını əldə etmək istəyirsinizsə, ekrandakı nömrələrlə əlaqə saxlayın. Möcüzəvi faydaları olan bu balı evinizə gətirək. 3 kilogram alana 1 kilogram hədiyyə. Çatdırılma pulsuzdur. Qarabağ. Gücümüzü göstermeye. Gayri-qanuni faaliyetler, gerekli karakter taşıyan. Ben size məlumat vermek istiyorum. Salam, hər vaxtınız xeyir olsun, dəyərli Media Türk izləyiciləri. Son dəqiqə xəbərlərlə yenidən qarşınızdayıq. Saatlarımız 15:00-u göstərir. Dünyada və Azərbaycanda baş verən ən son dəqiqə xəbərləri diqqətinizə çatdıracağım. Odur ki, sizin də diqqətiniz bizdə olsun və informasiya savaşında daha önə çıxmamız üçün hər ənizdən bir bəyənmə xahiş eləyəcəm. Ümid edirəm ki, sizin üçün o qədər də çətin bir məsələ deyil. Bir saniyə vaxtınız gedəcək, bəyənmə işarəsini vurun və bizə dəstək olun, dəyərli izləyicilərimiz. Beləliklə, vaxt itirmədən başlayaq, son dəqiqə xəbərləri təqdim edirəm. Təlim zamanı həlak olan hər kimiz dəfn olundu. Azərbaycan ordusunda təlim atış çalışmaları yerinə yetirən zaman təhkim olunmuş odlu silahdan açılmış atəş nəticəsində olan həlak olan, daha doğrusu hərbçi Xələfov Salih Kamal oğlunun cənazəsi anadan olduğu Qubah rayonuna gətirilib. Hərbçi ilə Qubah rayonunun Əlik kəndində yaşadığı evdə vida mərasimi keçirilib. Hərbçi Quba şəhərində Şəhidlər xiyabanında dəfn olunub deyə məlumat verilir. Allah rəhmət eləsin, Allah ailəsinə səbir versin. Bugün daha iki şəhidimiz torpağa tapşırılıb. Belə ki, Xocalıda qalıqları tapılan ər-arvadın dəfn olunduğu bildirilir. Xocalıda qalıqları kütləvi məzarlıqda tapılan ər-arvad bugün dəfn olunub. Xocalı soyqırımı zamanı itkin düşmüş Məhərrəmova Vəsilə Vəli qızı və Məhərrəmov Vaqif Cəmil oğlunun qalıqları bugün Zabrat qəbirsanlığında torpağa tapşırılıb. Dəfn olunma görüntülərini izləyək. Bəli, illər nə qədər keçsə də əslində, yəni çox ağrılı, acılı görüntülərdir. Böyük ehtimal ki, yəni övladlarıdır və yaxud da ki, bacısıdır. Hər kimdirsə, yəni fərqi yoxdur. 1992-ci ilin şəhidləri də üzərindən 32 il keçib. Buna baxmayaraq gördüyünüz kimi yenə də yəni o dərd heç vaxtı qaysaq bağlamır. Düz deyir, bəzən biz deyirik qaysaq bağlanır, amma çox ani bir məqamda onun üzəri elə qanıyar ki, sanki yeni yara kimi sənə acısı ola bilər, sənə ağrısı ola bilər. Və bu da, bəli, 1992-ci ilin şəhidləri ər və arvad erməni vəhşiliyi nəticəsində, erməni vandalizmi nəticəsində dünyasını dəyişənlər idi, torpağa tapşırılıb, Allah rəhmət eləsin. Davam edirik, Paşinyan əmr verdi, Ermənistan ordusu hərəkətə keçdi, unudulmaz cavabın olduğu bildirilir. Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumata görə aprelin 5-i və 6-sı ordumuzun müxtəlif istiqamətlərində Tovuz, Daşkəsən, Kəlbəcər, Laçında yerləşən mövqeləri Ermənistan
Ermənistan silahlı qüvvələri tərəfindən atəşə tutulub. Bu təxribatların Ermənistan, Avropa İttifaqı, Birləşmiş Ştatlar rəsmilərinin Brüssel görüşündən sonra baş verməsi diqqət çəkən məqamdır. Mövzunu şərh eləyən hərbi ekspert Ədalət Verdiyev deyir ki, Ermənistan Brüssel görüşündən əvvəl Azərbaycana qarşı aqressiv fəaliyyətinə start vermişdi. Brüssel görüşü Ermənistanı bir qədər də cəsalətləndirdi. Rəsmi İravan Bakıya qarşı təxribatlarını intensiv formada genişləndirməklə davam edir. Proseslərin bu istiqamətdə inkişafı Azərbaycanın səbrini tükəndirməyə hesablanıb. Görünür, fərarilər ordusuna malik Ermənistan yeni maceralar axtarır. Ordumuz İravanı bu təxribatlara görə daha sərt şəkildə cəzalandırmaq imkanlarına malikdir. Hərbi ekspert qeyd edir ki, təqdim olunan görüntülərdən Ermənistan ordusunun fəaliyyəti və manevrlərinin Azərbaycan ordusunun nəzarəti altında olduğu ortaya çıxır. Ermənistan Azərbaycanın səbir kasasını daşırmaq üzrədir. Bu təxribatlar davam edərsə, ordumuz düşmənin layiqli cavabını verəcək və bu da İravan üçün unudulmaz olacaq deyə hərbi ekspert Ədalət Verdiyev deyir. Ümumiyyətlə, Ədalət Verdiyevin verdiyi proqnozlar və söylədikləri hər zaman özünü doğruldub. İstər bu 44 günlük vətən müharibəsində olsun, ondan sonra ötən il və ondan öncəki ilin sentyabr hadisələrində olsun. Çox düzgün şərh verən hərbi ekspertlərdən biridir və bəli, onun sözlərinə görə Azərbaycan ordusu izləyir ermənilərin addımını anıban. Bəli, yəni gördüyünüz kimi gözümüzün qarşısında cərəyan eləyir bütün hadisələr. Cavab veriləcəkmi, hansı şəkildə cavab veriləcəkmi, hələ bununla bağlı nəyisə demək mümkün deyil, amma bütün hallarda ermənilər düzü cəmləşirlər. Sərti şərhədə, Naxçıvan istiqaməti, Qərbi, Zəngəzur istiqaməti, amma bütün hallarda təbii ki, bu cəmləşməyə cavab verməyəcək Azərbaycan ordusu əgər hər hansısa bir təxribata cəhd görərsə, artıq özünə qarşı və dərhalda addımlar atacaq. Hələ ki, görüntüləri həm də dünyaya göstərmək üçün bu əlimizdə olan çox vacib vasitələrdən biridir. Ermənistanın kütləvi informasiya vasitələri, Ermənistan Telegram kanalları foto şəklində görüntülər paylaşırlar və Azərbaycan ordusu sərhədə doğru irəliyir. Azərbaycan ordusu sərhədə hərbi texnika yığır deyə belə bir faktlar paylaşırlar öz aləmlərində. Təbii ki, bu fakt, amma məsələ burasındadır ki, bəli, bizim göstərdiyimiz kimi bu qədər incəliklə, bu qədər dəqiqliklə hələ ki, nə isə göstərə bilməyiblər. Yəni, Azərbaycan ordusu yenə də desək tam heyəti ilə hazırdır. Dəyərli izləyicilərimiz, Allah ordumuzu qorusun və ermənilər tərəfdən hər hansısa bir təxribat baş verərsə cavabımız bəli, Ədalət Verdiyevin söylədiyi kimi ağır olacaq. Paşinyan bu barədə gizli danışıqlar aparıb Ermənistanda şok yaşandığı bildirilir. Ermənistanın hakim mülki müqavilə fraksiyasının deputatı Brüssel görüşünün ümumi nəticəsi və ayrılan yardımın miqdarından şoka düşüblər. Ermənistanın məşhur Hraparak nəşrinin məlumatına görə bizim fraksiyanın nümayəndələri Ermənistanın Rusiyadan uzaqlaşması müqabilində Qərbin milyardlarla dollar dəyərində vəsait ayırmasını gözləyirdilər. Lakin bu məbləğ ümumilikdə 350 milyon avro oldu. Bu da növbəti 4 il ərzində hissə-hissə qrant şəklində veriləcək. İndi başnazir Nikol Paşinyanın komandası onun Brüsseldə gizli danışıqlar apardığı və razılaşmalar əldə etdiyinə inanır. Bu səbəbdən Paşinyanın Ermənistana qayıdaraq təfərrüatları açıqlamasını gözləyirik ki, nəşr yazır ki, görüşdə diqqət çəkən məqamlardan biri də rəsmilərin mətbuat konfransında Ermənistana indiyə kimi edilən bütün yardımları sadalaması olub. Məsələn, 2023-cü ildə Qarabağdan Ermənistana köçən 7 milyon dollardan çox humanitar köçənlərə 7 milyon dollardan çox humanitar yardım edildiyi və bugünə kimi 31 milyon dollarlıq dəstək paketinin ayrıldığı açıqlanıb. Ermənistan ictimaiyyəti düşünür ki, Ukrayna milyardlarla dollar dəyərində Ukraynaya yardım göstərən Qərb Ermənistana 4 il ərzində ümumilikdə 350 milyon dollar dəyərində yardım göstərəcəyini açıqlayaraq, İravanı əslində ələ salır. Avropalılar Ermənistan hakimiyyətinin və xalqının ancaq pulla maraqlandığını, əməkdaşlıq danışıqlarının isə pul vermək vədlərindən ibarət olduğunu hesab edirlər. Gördüyünüz kimi, yəni Ermənistan hal-hazırda uçurumun kandarında dayanan
minlərlə qurban verən və yüz minlərlə hərbçisinin şəhid olduğu Ukraynaya da bu baxımdan qısqanclıqla yanaşır. Amma məsələ burasındadır ki, Qərbin Ukraynaya ayırdığı pul məsələsində. Məsələ burasındadır ki, Ukrayna 2 ildən çoxdur ki, dayanmadan müharibə aparır və öz torpaqlarının azadlığı uğrunda bir mücadilə verir. Ermənilər isə maşı olaraq kimsə onlara əllərində hansı şəkildə oynadıbsa, hansı şəkildə təxribat törətmələrini tələb eləyibsə, ermənilər də onlara verilən əmri, onlara verilən göstərişləri yerinə yetirərək bir neçə gün münaqişə yaradıblar. Bu baxımdan da, yəni Ukraynanın Ermənistan arasında yerlə göy qədər fərqi var. Çünki Ukrayna Ermənistandan fərqli olaraq başqasının torpağına göz dikmir. Burada artıq Ermənistan obrazında Rusiya rol oynayır. Çünki Rusiya Ukraynanın ərazisinə göz dikib, düzdür. Burada Ukraynanın NATO-ya üzvlük məsələsi, qərbə meyillənmə məsələsi və s. faktını neonasizm nasistlərdən təmizlənmə deyə bir xüsusi əməliyyata başladılar və 2 ildən çoxdur ki, ən ağır bir müharibə şəraiti davam eləyir. Eyni zamanda, yəni bütün bunları deyən zaman, bu pulla hər şeyi ölçən zaman Ermənistan bu məqamı diqqətə almalıdır. Ermənistan işğalçı ölkədir, Ukrayna isə öz ərazilərini işğaldan azad etməyə çalışan ölkədir. Davam edirik. Bakıda bitum dolu maşın açdı. Yaralıların olduğu bildirilir. Aprelin 6-sı saat 13:04-də Respublika Təcili və Təxirə Salınmaz Tibbi Yardım Mərkəzinə Heydər Əliyev Prospekti Köroğlu metrosu yaxınlığında iri tonnajlı yük avtomobilinin aşması səbəbiylə çağırışın daxil olduğu bildirilir. Bu barədə təbibdən məlumat verilir. Hadisə yerinə dərhal təcili tibbi yardım briqadası göndərilib. Qəzada xəsarət alan 56 yaşlı şəxs müştərək travma və bədənin çoxsaylı yanıqları diaqnozu ilə Sabunçu Tibb Mərkəzində hospitalizasiya olunub. İlkin zəruri tibbi yardımlar göstərildikdən sonra Nərimanov Tibb Mərkəzinin nəzdində fəaliyyət göstərən yanıq mərkəzinə həmin şəxs təxliyə olunub. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə də Nizami rayon ərazisində Köroğlu metro stansiyası yaxınlığında yük avtomobilinin aşması nəticəsində yola yanğın təhlükəli maddə dağılması barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyi ərazidə müvafiq təhlükəsizlik tədbirləri görülməsi üçün dərhal hadisə yerinə yollanıblar və eyni zamanda Daxili İşlər Nazirliyinə də bununla bağlı məlumat daxil olub və məlumata görə bitum daşıyan yük maşınının aşması nəticəsində daha bir neçə yolda nəqliyyat vasitələrinin hərəkətinə məhdudiyyət qoyulub. Yəni, bu şəkildə çox aram-aram, yavaş-yavaş orada olan nəqliyyat vasitələri hərəkət eləyir, bəli, sürücünün xəsarət aldığı ilə bağlı məlumat verilir. Digər xəbərlərdə sizin diqqətinizə çatdıracağım, dəyərli izləyicilərimiz. Rusiya Ukraynanın şərqinə doğru irəliyir, Birləşmiş Ştatların yardımı isə bu arada gecikir. Rusiya qüvvələri fevral ayında Avdiyevka şəhərini ələ keçirdikdən sonra Ukraynanın şərqinə doğru irəliyiblər. Hazırda Ukraynanın şərqində yerləşən Çaşiv-Yar şəhəri uğrunda qızğın döyüşlərin getdiyi bildirilir. Ukrayna və Rusiya qüvvələri şəhər uğrunda mübarizəni şiddətləndirib. Rəsmi Moskva qoşunların şəhər ətrafı ərazilərə çatdığını bildirsə də Kiyev məlumatı təksib edir. Rusiyanın RIA xəbər agentliyi adı açıqlanmayan məmura istinadən bildirir ki, Rus qoşunları şəhər ətrafı ərazilərə daxil olub və Moskva bunu Kiyev qoşunları üçün mühüm döyüş nöqtəsi hesab edir. Ukraynanın şərq hərbi komandanlığının sözçüsü Andrey Zadubinin məlumatın həqiqətə uyğun olmadığını və döyüşlərin davam etdiyini bildirdiyi deyilir. O vəziyyətin gərgin olduğunu vurğuluyur. Şəhərin meri Sergey Haus da Çaşiv-Yarda vəziyyətin çətin olduğunu bildirir. Ekspertlər deyirlər ki, Birləşmiş Ştatlar hərbi yardımının Konqres tərəfindən təsdiqlənməməsi Ukraynada ciddi sursat çatışmazlığı yaradıb. Rusiyanın Çaşiv-Yarda uğur qazanması Ukraynanı çətin vəziyyətə sala bilər. Çaşiv-Yar Rusiya tərəfindən işğal olunmuş
Baxmut şəhərinin qərbində yerləşir. Müharibədən əvvəl 12,2 min əhalisi olan şəhər ətrafında güclü istehkamlar qurulub. Rusiya Ukrayna ərazisinin təqribən 18%-ini nəzarət eləyir və son hədəflərdə enerji infrastrukturlarına zərbələri gücləndirib. Zərbələr geniş miqyaslı fasilələrə səbəb olub. Ukrayna prezidenti Volodymyr Zelenski cümə axşamı bildirib ki, Ukrayna öz mövqelərini sabitləşdirməyə nail olub. Mərmi çatışmazlığı və tədarikün əhəmiyyətli dərəcədə yavaşlanmasını nəzərə alsaq, bu nəticələr həqiqətən yaxşıdır, deyə Ukrayna prezidenti Volodymyr Zelenski son vəziyyəti dəyərləndirən zaman məhz bunları qeyd edib. Davam edirik. Səhər proqramımızı xatırlayırsınızsa, dəyərli izləyicilərimiz, sizə bəndin uçması ilə bağlı, hansı ki söhbət Rusiyadakı bənddən gedirdi, Rusiyadakı bəndin uçması ilə bağlı məlumatı diqqətinizə çatdırmışdıq və orada çox sayda insanın təxliyə olunduğu bildirilir. Bəli, görüntülər təqdim olunub və hansı şəkildə yaşayış binaları suyun içərisində qalıblar və hansı şəkildə ərazidə təhlükə mövcuddur. O görüntülər də, yəni su öz axarı ilə, öz məcrası ilə davam edir. Bir daha qeyd edək ki, bəndin aşması nəticəsində 600 evin su altında qaldığı ilə bağlı bildirilir və Orsk meri deyir ki, şəhərdə vəziyyət hər ötən dəqiqə getdikcə daha çox pisləşir. Davam edirik digər son dəqiqə xəbərlərlə, amma bu arada biz izləyən bütün izləyicilərimizdən xahiş edirəm. Yayımızı bir dəfə bəyənin. İnformasiya savaşındayıq, dəyərli izləyicilərimiz, bunu unutmayın həm də bəli. Bu baxımdan ermənilərlə savaşırıq. Ona görə də çox rica edirəm. Hərəniz bir dəfə yayımızı bəyənin, kanalımıza abunə olun. Səsləndirdiyimiz xəbərlərdən və Qarabağda ümumi son durumdan vaxtında agah olun. Beləliklə, digər xəbərlərlə səhər proqramımızda qeyd eləmişdik. Ekvador polisi Meksikanın bu ölkədəki səfirliyində əməliyyat keçirib, hansı ki o əməliyyatın görüntüləri də yayılıb, Telegram kanallarında təqdim olunub və eyni zamanda mediada da təqdim olunub. Meksikanın Xarici İşlər Naziri həmin bu əməliyyatla bağlı X platformasında məlumat verib. O qeyd edib ki, əməliyyat zamanı Meksikalı diplomatlar yaralanıblar. Diplomatik münasibətləri haqqında Viyana konvensiyasının kobud şəkildə pozulmasını və Ekvadorda Meksikalı diplomatik personalın aldığı xəsarətləri nəzərə alaraq, Meksika-Ekvadorda diplomatik münasibətləri Ekvadorla diplomatik münasibətləri dərhal kəsdiyini elan edib deyə nazir vurğulayıb. Qeyd edək ki, Meksika səfirliyinə polis hücumu Ekvadorun korrupsiyada ittiham olunan keçmiş vitse-prezidenti Jorge Glass'ın söz gedən binada gizlənməsi olub. Polisin məlumatına görə Meksika səfirlik binasına sığınan Glass'a siyasi sığınacaq vermək niyyətində olub. Bu faktı Meksikanın Xarici İşlər Nazirliyindəki mənbədə təsdiq edib. Davam edirik digər son dəqiqə xəbərlərlə. Komandoların döyüş qabiliyyəti yüksək səviyyədə saxlanılır bununla bağlı. Azərbaycanın Müdafiə Nazirliyi videonu paylaşıb və rejissorumdan xahiş edəcəm həmin videonu sizə təqdim etsinlər. Bəli, komandolarımız döyüş qabiliyyətini yüksək səviyyədə saxlayırlar və orada özlərinin fikirləri də var, özlərinin çıxışları da var. Təbii ki, Azərbaycan hərbçisi hər an, hər saniyə hazırdır və yüksək hazırlıq səviyyəsində.
Bəli, dəyərli izləyicilərimiz, komandolarımız hər an hazırdır. İtkin düşmüş 102 nəfərin eyniləşdirilməsi aparılıb deyə məlumat verilir. Belə ki, bildiyiniz kimi azad olunmuş ərazilərdə əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasında təmsil olunan dövlət qurumlarının əməkdaşları və mütəxəssisləri ilə birlikdə axtarış, eskumasiya və qazıntı işləri həyata keçirilir. Modernas xəbər verir ki, bunu əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının əməkdaşı Cəmilağa Ağayev deyib. Onun sözlərinə görə hazırki vaxta dək azad olunmuş ərazilərdə 16 kütləvi məzarlıq aşkar edilib. Ümumilikdə isə 500-dən artıq insan qalığı götürülərək şəxsiyyətlərinin müəyyənləşdirilməsi üçün aidiyyatı üzrə laboratoriyalara təhvil verilib. Genetik molekulyar analiz Dövlət Təhlükəsizliyi Xidmətinin hərbi tibb müəssisəsində həyata keçirilib. Onu da bildirim ki, 2014-cü ildən başlayaraq Dövlət Komissiyası itkin düşmüş ailələrin yaxınlarından bionümunələr götürüb və onlardan profillər çıxarılaraq bazaya əlavə edilib. Dövlət Komissiyasının əməkdaşı onu da bildirib ki, sözgedən proses çox vaxt aparan və eyni zamanda çox mürəkkəb olan prosesdir. Bəli, kütləvi məzarlıqlar aşkarlandıqca eyni zamanda həmin kütləvi məzarlıqda o tapılan sümük qalıqları da sonradan bilirsiniz ki, lazımı üzrə analizə verilir və şəxsiyyətin təyin olunması istiqamətində addımlar atılır. Bunun isə bəli, uzun bir müddət tələb edən bir proses olduğu bildirilir. Davam edirik digər xəbərlərlə, dəyərli izləyicilərimiz və sizin hamınızdan bir daha xahiş edirəm ki, yayımızı bir dəfə bəyənin. Nə qədər çox bəyənmə olarsa, bir o qədər daha geniş auditoriya bizi izləyə bilər. Hərbçimizə, hansı ki təlim zamanı vəfat edən hərbçimizdən gedir söhbət, hərbçimizə şəhid statusu veriləcəkmi? Bununla bağlı Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsinin Müdafiə Nazirliyinə məlumat verilib. Hansı ki bildirilir ki, Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsinin hərbi qulluqçusu Əsgər Bağırov Elcan Eminoğlu təlim zamanı ona təhkim olunmuş odlu silahdan açılmış atəş nəticəsində dünyasını dəyişib. Faktla bağlı cinayət işi açılıb, hazırda istintaq davam etdirilir. Quba rayonunun Əlik kəndindən olan hərbçimiz ötən ilin oktyabr ayında hərbi xidmətə yollanıb. Elcan Bağırova şəhidlik statusu veriləcəkmi? Modernas məsələ ilə bağlı səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti ilə əlaqə saxlayıb. Sayta açıqlamasında səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin ictimaiyyətlə iş və beynəlxalq əlaqələr şöbəsinin rəisi Pərviz Sədrəddinov məsələyə aydınlıq gətirib. Şəhidlik statusunun verilməsi qərarı səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinə həllak olanın xidmət keçdiyi hərbi hissə tərəfindən təqdim edilən müvafiq arayış əsasında verilir deyə Modernazın sorğusuna cavab olaraq bu bildirilir və eyni zamanda həm də səhər proqramımızda da sizin diqqətinizə çatdırmışdıq. Ümumiyyətlə, təlim zamanı baş verdiyinə görə, bizim hərbçimiz şəhid olduğuna görə ona şəhidlik statusunun veriləcəyi də deyilir. Hər halda, bütün hallarda təbii ki, bugün şəhidimiz torpağa tapşırılıb. Allah yerini cənnət eləsin və eyni zamanda yaxınlarına da səbir versin. Bəli, bəzən yəni, hərbi təlimlər zamanı belə, yəni, xoşa gəlməz və ürək ağrıdan məqamlarda olur. Şad xəbər, bu şəxslərin pensiyaları artırılacaq. Söhbət hansı şəxslərdən gedir? Sabiq Maliyyə Naziri, iqtisadçı alim Fikrət Yusifovun sözlərinə görə dünyanın ayrı-ayrı ölkələrində vətəndaşların pensiya təminatında fərqli yanaşmalar mövcuddur. O, müxtəlif sahələrdə çalışmış işçilərin pensiya təminatının bir-birindən fərqləndiyini qeyd edir. Sabiq Nazir bildirir ki, 2006-cı ildən etibarən yüksək əmək haqqı almış və bununla da pensiya hesabında kifayət qədər vəsait toplanmış şəxslərə normal pensiya təmin olunur. Artıq bir xeyli vaxtdır ki, müxtəlif sahələrdə cəmiyyətimiz üçün vətəndaş tərbiyə edib, bilik verən müəllimlərin və insanlarımızın sağlamlığının keşiyində dayanan həkimlərin də dövlət qulluqlarına bərabər tutulması barədə təkliflər dolaşmaqdadır. Hesab edirəm ki, bu iki kateqoriyadan olan insanların cəmiyyətdəki rolu nəzərə alınmaqla onları dövlət qulluqçusu kateqoriyasına aid etmək həm yaxşı, həm də ədalətli olardı və
Sabiq Maliyyə Nazirinin sözlərinə görə, əgər bu, təbii ki, belə qəbul olunarsa, onlar da dövlət qulluqçusu, həkim də və müəllim də dövlət qulluqçusu hesab olunarsa, o zaman onların bəli əmək haqlarında da ciddi dəyişiklik, daha doğrusu pensiyalarında da ciddi dəyişiklik gözləniləcək, yəni pensiyaları qalxa bilər. Yüksək məbləğdə ola bilər. Onsuz da yəni müəllimlərin pensiyaları yəni o qədər də aşağı bir göstəricidə deyil. Düzdür. Müəllimə verdiyimiz dəyər nə qədər yüksək olsa bir o qədər yaxşıdır, amma bütün hallarda dövlət qulluqçusu olacaqlarsa bu artıq bir başqa meyarlarla hesablanmış olacaq. İran dəhşətli müharibəyə məcbur edilir, qarşı durmanın dərinləşdiyi deyilir. Birləşmiş Ştatlar prezidenti Joe Biden İranın təhdidləri qarşısında İsraili dəstəkləyəcəklərini bildiriblər, lakin Qəzza məsələsində bir qədər fərqli mövqe sərgiləyib və bəyan edilib ki, əgər Təl-Əvi bu ərazidəki siyasətini dəyişməsə, Vaşinqton dəstəyini dayandıracaq. Politoloq Elçin Xəlbəyli deyir ki, Netanyahu hakimiyyəti ilə Biden administrasiyası arasında ciddi qarşı durma var. Ağ Ev İsraildən Qəzzada əməliyyatların dayandırılmasını tələb eləyir, çünki yaxın şərqdəki müharibə ocağının söndürülməsində maraqlıdır. Netanyahu hökuməti isə Birləşmiş Ştatların bu tələblərinə müqavimət göstərməyə çalışır. Qəzzada müharibəni davam etdirəcəyini vurğuluyor. Politoloq qeyd edir ki, rəsmi Vaşinqton İsraildə hakimiyyət dəyişikliyinə çalışır. İsrail daxilində hökumətə müxalif olan qüvvələrin fəallaşdığı müşahidə edilir. Hesab olunur ki, yaxın vaxtlarda Netanyahu hakimiyyətini seçkilərə məcbur eləyə bilər, lakin o buna müqavimət göstərmək üçün fərqli addımlar atacaq deyə məlumatda qeyd olunur. Senari işə salındı, ermənilər atəş açdı, Avropa başladı. Ermənistanın 5 aprel Brüssel görüşü ərəfəsində və ondan sonra sərhəddə təxribat törədəcəyi gözlənilən idi. Ermənistanın sərhəddimizə ordu topladığı haqda ilk fakt və görüntülər may ayının son günlərində ortaya çıxdı, mart ayının daha doğrusu son günlərində ortaya çıxdı. Ötən gün isə bu prosesin davam etdirildiyini təsdiqləyən növbəti görüntülər yayıldı. Aprelin 4-də də bəlli oldu ki, Sepaha aid olan İran təyyarəsi Sərab və Tehrandan İravana 29 mart 4 aprel tarixləri arasında 5 aviareys həyata keçirib və onun hərbi yük daşıdığı ehtimal olunur. Əks halda bu qədər intensivliklə hərbi yük təyyarəsinin Sepah bazalarından İravana uçuş etməsinin məntiqi yoxdur. Sərhəddə ordu toplamağa bərabər İrandan silah tədarikini sürətləndirən Ermənistan təbliğat savaşını da genişləndirib. Bütün görüşlərdə Azərbaycanın mümkün təcavüzü müzakirəsi aparılırdı. Bugün də Avropalı siyasilər, əsasən də fransız media təmsilçiləri Azərbaycanın atəşkəsi pozduğu, Ermənistanı cavaba təhrik etdiyi, geniş miqyaslı hərbi əməliyyat üçün səbəb axtardığı haqda geniş təbliğata başlayıblar və proses göstərir ki, bu ssenarinin müəllifi qətiyyən Ermənistan deyil. Aprelin əvvəlində Birləşmiş Ştatların dövlət katibi Antony Blinken Parisdə Fransa Xarici İşlər Nazirliyinin başçısı ilə keçirilən görüşdən sonra mətbuat konfransında Sejurni heç bir səbəb və zərurət olmadan Azərbaycanın Ermənistana təcavüz etmək niyyətində olduğunu bildirərək Ermənistana misilsiz dəstəyini elan etdi. Blinkenin Brüsseldə Paşinyanla görüş öncəsi Fransada danışıqlar aparmaq və ardınca Sejurni'nin bu ifadəsi təsdiqləyir ki, ssenari bu cürdür. Ermənistan sərhədə ordu cəmləyir, İran hansısa hərbi texniki dəstək göstərir, ya logistik, ya da öz potensialından və sərhəddə təxribatlar lokal qarşı durma yaradır. Qərb bunun gözlənilən olduğunu iddia edir, çünki aylardır bu təbliğat aparılır və indi bunun gerçəkləşdiyi bildirilir. Nəticədə Ermənistanın KTMT tərəfindən qorumadığı bəhanəsi gücləndirilir, bu ölkəyə qərb qüvvələrinin gəlməsinə və sərhədə yerləşdirilməsinə şərait yaradılır. Əlbəttə, bütün prosesin Rusiyaya qarşı hazırlandığı məlumdur, ancaq qərb bu prosesi Azərbaycan üzərindən Azərbaycanı vasitə edərək aparır və bu da rəsmi Bakının maraqlarına qətiyyən uyğun deyil. Azərbaycan prezidenti İlham Əliyev Birləşmiş Ştatlar dövlət katibi Blinken ilə telefon danışığında Sejurni'nin yalan danışdığını birbaşa bildirdi və bu ziyalı siyasətin nəticələri haqda xəbərdarlıq ziyanlı siyasətin nəticələri haqqında xəbərdarlıq da etdi. Bu xəbərdarlığa baxmayaraq
ssenari inkişaf etdirilir. Sərhəddə atəşkəs pozulması və buna paralel olaraq Azərbaycanın suçlanması intensivliyi sürətlə artır. Qərb öz qüvvələrini mümkün qədər tez Ermənistana yerləşdirməyə çalışır və bunun əsası isə Azərbaycanla toqquşmadır. Belə görünür ki, Qərb bundan başqa əsas tapmadığından bu ssenarini tətbiq etməkdən əl çəkməyəcək. İran da bu ssenarinin tərkib hissəsidir və öz rolunu oynamaqla məşğuldur. Bu arada, Brüsseldə keçirilən görüşdə Ermənistana ildə cəmi 140 milyon dollarlıq yardım ayrıldığı üzə çıxdı. Bu yardımla Ermənistanın Rusiyanın iqtisadi asıllığından azad edilməsi mümkün deyil və belə görünür ki, 5 aprel görüşünün hədəfi də bu olmayıb. Bağlı qapı arxasında saatlarla hansı müzakirələrin apardığı və nələrin razılaşdırıldığı isə açıqlanmadı. Brüssel görüşündə açıq şəkildə Ermənistanın tərəfini tutan Fransanın iştirak etməməsi isə bu prosesdə Parisin rol almadığı anlamına gəlməz. Blinken Sejourn ilə görüş öncəsi buna görə görüşmüşdü. Yəni Fransa İndi son bu aprel görüşündə deyilsə, amma bundan öncə böyük ehtimal ki, necə deyərlər, Fransanın fikirləri də öncədən alınmışdı və Fransanın olmaması əslində görüntü etibarilədir, amma Fransanın düşüncələri və fikirləri də məhz həmin görüşdə yer alıb. Rusiyada xüsusi əməliyyat neft kəməri partladıldı. Ukrayna ordusu aprelin 6-sı Rostov vilayətinin Azov qəsəbəsi ərazisində xüsusi əməliyyat keçirib. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Baş Qərargah İdarəsi məlumat yayıb və bildirilir ki, əməliyyat nəticəsində Azov dənizi ətrafında neft məhsulunun daşınmasının istifadəsi üçün nəzərdə tutulan boru kəməri partladılıb. Bundan sonra tankerlərin neft məhsulları ilə yüklənməsi qeyri-müəyyən müddətdə dayandırılıb. Kəşfiyyat məlumatında qeyd olunur ki, Rusiya bu obyekti hərbi məqsədlər üçün istifadə eləyirdi. Qeyd eləyək ki, Ukrayna aylardır Rusiyanın neft emalı zavodlarına hücum eləyir. Rəsmi Kiyevin məlumatlarına görə bu hücumlar nəticəsində Rusiyanın neft hasilatı və emalı 12% azalıb. Davam edirik dəyərli izləyicilərimiz. Bu arada yeni qoşulan tamaşaçılarımızı salamlayıram. Hər birinizə xeyirli və uğurlu həftə sonu arzulayıram və eyni zamanda arzu edirəm ki, həm də bir dəfə yayımızı bəyənəsiniz, çünki bu bizim üçün çox önəmlidir. Digər son dəqiqə xəbəri diqqətinizə çatdırım. Azərbaycan ordusu 4 kəndə daxil olarsa, şərti sərhəddə atəşkəs pozulub, gərginlik artır. Azərbaycan ordusu hansı addımlara atacaq? Azərbaycan Müdafiə Nazirliyi məlumat yaydı ki, aprelin 5-də ordumuzun Tovuz rayonunun Əlibəyli, Daşkəsən rayonunun Xoşbulaq, Kəlbəcər rayonu Yellicə, Zəylik və Laçın rayonunun Çağazur yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərinin müxtəlif çaplı atıcı silahlardan Ermənistan ordusu fasilələrlə atəşə tutdu. Qeyd eləyək ki, ötən sutqa ərzində Azərbaycan ordusunun müxtəlif istiqamətlərdə yerləşən bölmələri ümumilikdə 30 dəfə atəşə tutuldu. Bu arada Nazirlik sosial şəbəkə hesablarında komando bölmələrinin təlimlərinin video kadrlarını da yayımladı. Az öncə həmin kadrlarda sizə təqdim etmişdik. Məqsəd təbii ki, komandoların fiziki hazırlığının yüksəldilməsi, döyüş qabiliyyətinin daim yüksək səviyyədə saxlanılması və onların özlərinə inamı real döyüş şəraitində edəcəyi bütün praktiki fəaliyyətlərin öyrənilməsidir. Komando bölməsinin döyüşçüsü bildirdi ki, düşmən üzərində mütləq qələbə qazanan komando bölmələri istənilən hava şəraitində və ərazi reliefində döyüş aparmaq qabiliyyətinə malikdir. Bugün səhər Ermənistan Müdafiə Nazirliyi növbəti dəfə bəyanat yayaraq iddia eləyib ki, güya aprelin 5-dən 6-sına keçən gecə Ermənistan silahlı qüvvələrinin mövqeləri müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Saxta məlumatda həm də o da qeyd olunur ki, şərti sərhəddə Azərbaycan silahlı qüvvələrinə məxsus texnikanın aktiv hərəkəti müşahidə edilir. Göründüyü kimi, rəsmi İrəvan isə həmişə olduğu kimi yenə faktları təhrif etməklə yalan məlumatlar yaymaqla məşğuldur. Azərbaycanın 8 kəndinin hələ də işğalda saxlayan Ermənistan saxtakarlığı eləyərək Azərbaycanı günahlandırır.
cəzalandırmağa cəhd göstərib. Hətta həyasızcasına regionda vəziyyətin gərginləşməsində maraqlı olmadığını da iddia edir. Bununla belə, Xarici İşlər Nazirliyi şərti sərhəddə Ermənistanın hərbi infrastruktur və hücum xarakterli dayaq məntəqələri yaratdığını da etiraf edib. Azərbaycanın Ermənistanın suveren ərazisində müdafiə strukturlarının yaradılması ilə bağlı qiymətləndirmələrini əsassız hesab edərək, ordu və ordu infrastrukturunda islahatların aparılmasının hər bir ölkənin suveren haqqı olduğunu bildiririk deyə məlumatda qeyd olundu. Ancaq, hələ dəqiqləşdirilməmiş sərti sərhədə niyə ordu yığıldığı isə açıqlanmayıb. Yaranmış durumu şərh eləyən politolog Elxan Şahinoğlu xatırladır ki, Başnazir Nikol Paşinyan Brüsseldə Birləşmiş Ştatlar və Avropa İttifaqı rəsmiləri ilə görüşərkən Ermənistan-Azərbaycan sərhədinin Tovuz istiqamətində atışma qeydə alındı. Onun sözlərinə görə Paşinyan Brüsselə yollanmazdan əvvəl müdafiə nazirini sakit durmağa xəbərdar etməli idi ki, yəni mən gedirəm, amma siz müdafiə tərəfindən, yəni sakit durun, nazirlik tərəfindən atəşkəs pozulması və filan qeydə alınmasına. Əgər belə bir xəbərdarlığa rəğmən ordu Azərbaycan ərazisini atəşə tutubsa, çünki deyilir ki, Nikol Paşinyan belə bir xatırlatma eləyib, yəni barmaq silkələyib Ermənistanın müdafiə nazirinə. Əgər həqiqətən də belə bir xəbərdarlıq olubsa, ordu Azərbaycan ərazisini tutubsa atəşə, demək Ermənistanda Paşinyana quyu qazmaq istəyənlərin sayı durmadan artır. İkinci Qarabağ müharibəsi də məhz belə başlamışdı. İndi bu təxribatlara cavab olaraq Azərbaycan ordusu qazağa bitişik 4 kəndə daxil olarsa, Belçika paytaxtında Paşinyana müxtəlif dəstək vədləri verənlər o zaman nə eləyəcəklər? Vaşinqton və Brüssel Paşinyana maliyyə ayıracaqlarını vəd eləyiblər. Daha deməyiblər ki, Ermənistan ordusunun təxribatına cavab olaraq Azərbaycan ordusunun 4 kəndə daxil olmasını əngəlləyəcəklər. Yəni, maliyyə yardımı öz yerində, Azərbaycan ordusunun hərəkəti isə təbii ki, öz yerində. Bəli, yəni Brüsseldə Paşinyana verilən vədlər nisbətən bizə məlum olsa da, amma bağlı qapılar arxasında da gedən məsələlər var ki, onun detalları hələ ki, yəni bizə məlum deyil. Amma bütün hallarda, bəli, Azərbaycan ordusu 4 kəndə daxil olacaqsa, o zaman nə Avropa Birliyi, nə də ki, Birləşmiş Ştatlar Ermənistan üçün heç nə etməyəcək. Çünki gəlib Ermənistan əvəzindən, Ermənistanın o olmayan hərbçilərə əvəzindən bu ölkələrdən kimsə döyüşməyəcək. Sırski açıqlama verdi, xüsusilə çətin vəziyyət bu bölgələrdə yaşanır. Aprelin 6-sında Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Aleksandr Sırski bildirib ki, Ukrayna qoşunları Kupyansk və Limansk istiqamətlərində müəyyən taktiki uğurlar əldə ediblər. Cəbhənin digər sahələrində vəziyyət gərgindir və ağır döyüşlərin getdiyini bildirir Sırski və onun sözlərinə görə ruslar havada raket və artilleriya silahlarında üstünlüyündən istifadə edirlər. Donetsk vilayətinin sərhədlərinə çatmağa çalışırlar. İşğalçılar gecə-gündüz zirehli texnikanın dəstəyi ilə hücum əməliyyatları aparırlar. Bəzi istiqamətlərdə işğalçılar dalğa-dalğa tağımdan tutmuş rotaya, bəzən də batalyona kimi hücum əməliyyatlarını keçirməyə çalışırlar. Xüsusən çətin vəziyyət Baxmut istiqamətində, Çasov, Yar və Krişeyevkanın şərqində, Avdiyevka, Berdiçev, Arlovka, Vadiyanı və Pervomayska ərazilərində qeydə alınıb. O əlavə eləyib ki, Çasov, Yar hələ də Ukrayna Silahlı Qüvvələrinin nəzarətindədir. Düşmənin şəhərə soxulmaq cəhətləri uğursuz alınıb, Liman, Arexov və Xersin istiqamətlərində də vəziyyət gərgin olaraq qalır. Dnepr çayının sol sahilindəki Kırnok bölgəsində işğalçılar qoşunlarımızı plastarımdan sıxışdırıb çıxarmağa çalışırlar. Andrey Yermak deyir ki, Zelenski heç zaman buna razı olmayacaq. Son zamanlar cəbhədəki ağır vəziyyətdən irəli gələrək rəsmi Kiyevin təzyiqlərə
boyun əyəcəyi barədə ehtimallar səslənir. Lakin Ukrayna hakimiyyəti bu iddiaları qətiyyətlə təksib eləyir. Ukrayna Prezident Ofisinin rəhbəri Andrey Yermak indi Moskva ilə danışıqların tamamilə qeyri-mümkün olduğunu bildirir. Rusiyalar heç bir danışıqlarda maraqlı deyirlər. Onlar Ukraynanın təslim olmasını istəyirlər, amma bu heç vaxt baş verməyəcək. Zelenski heç vaxt buna Minsk razılaşmalarına və ya dondurulmuş münaqişəyə razı olmayacaq. Xeyr, mən buna əminəm deyə o qeyd olunub. Ermənistan kütləvi informasiya vasitələri deyir ki, Paşinyan Brüsseldə istədiyini almadı, buna görə də ermənilərin bəyus olduğu deyilir. Ermənistanın Hakim Vətəndaş Müqaviləsi Partiyası aprelin 5-də Brüsseldə Ermənistan Başnaziri Nikol Paşinyan, Birləşmiş Ştatların Dövlət Katibi Anthony Blinken və Avropa Birliyinin Prezidenti Avropa Komissiyasının sədri Ursula von der Leyenlə və Avropa İttifaqının Xarici Siyasət və Təhlükəsizlik Məsələləri üzrə Ali Nümayəndəsi Josep Borrell arasında keçirilən görüşün nəticələri erməniləri şoka salıb. Bu barədə Ermənistan Hraparak nəşri məlumat yayıb. Qeyd olunur ki, Nikol Paşinyan Brüsseldə istədiyini almayıb. Məqalədə bildirilir ki, hakim partiya Avropa İttifaqı və Birləşmiş Ştatlardan milyardlarla dollar yardım gözləyirdi, ancaq növbəti 4 il üçün yalnız 350 milyon avro və grant şəklində dəstək vəd edilib. Qeyd olunur ki, Vətəndaş Müqaviləsi Partiyası Qərbin Ermənistanın mövcud hökumətinin fədakarlıqlarını qiymətləndirməyə görə məyus olub. Dünən hakimiyyət dairələri bir-birlərinə təsəlli verirdilər. Onlar Nikol Paşinyanın hansısa gizli razılaşmaya nail olduqlarına ümid edirdilər, amma ürəklərində Paşinyanla görüşü və məsələnin aydınlaşdırılmasını səbirsizliklə gözləyirlər deyə erməni mediasının yaydığı məlumatda qeyd olunur. Bəli, yəni belə deyək də bir dilənçi obrazı var həm də bu ermənilərdə. Hara gedirlərsə pul istəyirlər, para istəyirlər, yardım istəyirlər. Döyüşmək əvəzinə hansısa bir ölkənin ordusunu istəyirlər. Yəni, ələ baxan bir millət, yəni qısaca desək, belə dəyərləndirə bilərik. Erməni generalın oğlunu əsir götürən əfsanəvi kəşfiyyatçımız, Murov qəhrəmanı, əfsanəvi kəşfiyyatçı aprel döyüşlərinin qəhrəmanı Vagif Orucovun şəhadətindən, Raquf Orucovun daha doğrusu şəhadətindən 8 il ötür. Döyüş yoldaşları onunla bağlı xatirələrini bölüşüblər. Həmişə Ağdama baxıb deyərdi ki, Ali Baş Komandan əmr versə, torpaqlarımızı canımız bahasına da olsa düşmən tapdağından azad eləyərik. O Ağdamda dünyaya göz açmışdı 1990-cı ildə Sovet ordusundan imtina eləyib milli orduya qoşulmuşdu. Birinci Qarabağ müharibəsində Xocalıda Fərrux dağı və Aranzəmin kəndində gedən döyüşlərdə qəhrəmanlıq göstərib və erməni generalın oğlunu əsir götürməklə yaddaşlarda qalmışdı Raquf Orucov. 1993-cü ilin iyulun 12-sində kəndinin işğal edilməsi və anasının həlak olması onun gələcək həyatını müəyyən etdi. Ali hərbi təhsil alıb peşəkar kəşfiyyatçı olur. O, çox məsuliyyətli və diqqətli adam idi. Əskəri ilə kəşfiyyata gedən tək komandir idi. Düşmən generalının oğlunu əsir götürüb 26 il vətənin keşiyində dayanıb. Bəli, Raqif Orucov da bizim əfsanəvi kəşfiyyatçılarımızdandır eyni zamanda. Bizim şəhadətə yüksələn qəhrəmanlarımızdandır. Təbii ki, şəhidlər ölməzdir, vətən bölünməzdir. Hər dəfə onlar yad olunacaqlar həm şəhadətlərində, həm də anım günündə. Ən azı ildə 2 dəfə biz şəhidlərimizi yad edirik. Amma elə insanlar var ki, ömür boyu 1 dəfə də olsun kimsənin yadına düşməz. Amma şəhidlərimiz o qədər uca məqamlardadırlar ki, hər birimizin qəlbində onlar üçün xüsusi bir taxt var, tac var. Və Azərbaycanı sevən, Azərbaycan üçün canından keçən bu oğulları hər zaman anmağa da borcluyuq. Təkcə söhbət şəhidlərimizdən getmir. Təbii ki, qazilərimiz, müharibə iştirakçılarının hər biri, ümumiyyətlə Azərbaycan ordusunun ən sıradan əskərindən tutmuş ən yüksək zabit nə qədər, hansı ki, bəli, onların ürəyi Azərbaycanla döyünür, onların ürəyi vətənlə döyünür və vətəni hər an azad etməyə, vətən torpağını hər an qorumağa hazırdılar. Təbii ki, bizim üçün ordu tamdır. Burada, yəni, düzdür, şəhadətə yüksələnlər var, qazilərimiz var, amma bütünlükdə Azərbaycan ordusu, çünki şəhidlər də bizim üçün ölməzdir, deyirik. Ona görə də bütünlükdə Azərbaycan ordusuna təşəkkür edirik. Çünki bu qələbənin qazanmasında
hər kəsin özünə məxsus bir rolu var idi və bütün bu zəncir tamamlanmasaydı, o zaman təbii ki, biz istədiyimiz və arzuladığımız qalibiyyəti əldə eləyə bilməyəcəkdi, zəfəri əldə eləyə bilməyəcəkdi. Ona görə dünyasını dəyişənlərə Allah rəhmət eləsin, yerdə qalanlara, yaşayanlara, bu mübarizəni, mücadiləni hələ də davam etdirənlərə Allah güc versin, qüvvət versin və bugün biz ermənilərin hərəkətini izləyirik, amma yenə də müəyyən qədər rahatıq. Niyə rahatıq? Çünki biz Azərbaycan oğluna inanırıq, Azərbaycan ordusuna inanırıq. 44 günlük vətən müharibəsində və ən sonda sentyabr, bir günlük antiterror tədbirlərində Azərbaycan ordusu elə bir uğura imza atdı ki, elə bir qələbəyə imza atdı ki, bəli, dünya bugün Azərbaycanın hər tarixini öyrənir. Bu çox önəmli məqamdır. Bəlkə də kimi üçün adi bir söz xatirinə söz ola bilər. Əşi, bu nədir? Azərbaycan ordusunun Azərbaycan hər tarixini öyrənir dünya. Amma görün, yəni nə qədər bizim Azərbaycan oğullarımız bu hərb tarixində ilklərə imza ata biliblər ki, ən çətin relyefli əraziləri 24 saat ərzində işğaldan azad ediblər. Bugün əgər Birləşmiş Ştatlar Azərbaycan ordusunun uğurundan danışırsa, Rusiya nə qədər çətin olsa da bu zəfəri qəbul edirsə, Fransası, Almaniyası, İranı və digər ölkələr bu uğur deyilmi? Bunun adı nədir? Təbii ki, bu Azərbaycan ordusunun uğurudur, Azərbaycan ordusunun hər bir hərbçisinin və fərdinin uğurudur. Və indi ermənilər yenə də bilirsiniz ki, orada yəni düzü yalan informasiya yayırlar, tam əksinə Azərbaycan ordusunun adına çıxarırlar. Amma bütün hallarda təbii ki, bu hərəkətlənmənin qarşısında dayanan da kimdir? Bizim hərbçilərimizdir, bizim sərhədçilərimizdir. Allah Azərbaycan ordusunu qorusun. Və davam edirik digər son dəqiqə xəbərlərlə. Bu arada, dəyərli izləyicilərimiz, sizin hər birinizdən xahiş edirəm ki, yayımızı bir dəfə bəyənin, bizə dəstək olun. Polşa qırıcılarını havaya qaldırıb, səbəb Rusiya təyyarələridir. Polşa və müttəfiqlərin təyyarələri hava məkanında işləyir və bu, xüsusilə ölkənin canıb-şərq hissəsində səs-küy səviyyəsinin artmasına səbəb olub. Bu barədə Polşa Silahlı Qüvvələrinin Birləşmiş Qərərgahından bəyanat yayıblar. Bu gecə Rusiya Federasiyasının uzaq mənzilli aviasiyasının Ukrayna ərazisində yerləşən hədəflərə raket hücumları ilə bağlı intensiv fəaliyyət var. Polşanın hava məkanının təhlükəsizliyini təmin etmək üçün bütün lazımı prosedurlara başlanılıb və Polşa Silahlı Qüvvələrinin Birləşmiş Qərargahı vəziyyəti daim izləyir deyə məlumatda qeyd olunur. Bu arada isə Rusiya strateji hava üstünlüyünü itirir. Ukrayna bir gündə 10 təyyarəni məhv etdi. Ötən gün Ukrayna Silahlı Qüvvələrinin Rusiya ərazisindəki hərbi aerodromlarına endirdiyi dron zərbələri nəticəsində xeyli sayda döyüş təyyarəsi məhv edilib. Bu barədə məlumatlar yayılıb və itkilərin miqyası işğal tarixindən bəri ən böyük miqyasda ola bilər deyə məlumatda deyilir. Belə ki, bir neçə aviabazaya endirilən kütləvi zərbələr nəticəsində Rusiyanın itkiləri belə olub. Engels 2 aviabazasında yerləşən 3 ədəd Tu-95 MS strateji bombardımançıya ciddi zərər dəyib, aralarında pilotlar olmaqla 7 nəfər öldürülüb. Esk şəhərində yerləşən aviabazaya zərbə nəticəsində 2 ədəd Su-25 tamamilə məhv edilib. Marazovsk aviabazasına zərbələr nəticəsində 6 ədəd qırıcı məhv edilib, 8 qırıcıya isə ciddi zərər dəyib. Kursk şəhərində yerləşən aviabazaya da zərbələr barədə məlumatlar yayılıb. Rusiya Müdafiə Nazirliyi dron hücumlarının baş verdiyini təsdiqləsə də itkilər barədə hər hansısa bir məlumat yaymayıb. Xatırladaq ki, bir neçə gün əvvəl Ukrayna kəşfiyyatı Rusiyanın əlində olan qırıcı və bombardımançıların sayını açıqlamışdı. Qeyd olunurdu ki, hazırda Rusiyada 100-ə yaxın Su-34, 100 ədəd Su-35, 7 ədəd A-50U təyyarəsi qalıb, 3 ədəd A-50U hal-hazırda təmir edilir. Ukrayna tərəfinin məlumatına görə son 2 il ərzində Rusiya 300-dən artıq döyüş təyyarəsini itirib, dünən həyata keçirilən hücumlardan sonra isə onların sayı azalıb. Ukraynanın 3000 kilometrdən uzaq məsafəyə uça bilən dronlardan kütləvi istehsalına başlaması və artıq onlardan fəyal istifadə etməsi, hətta Ukraynanın cəbhədən uzaq hüdudlarında belə onların təhlükəsiz olmadığını göstərir. Proseslərin gedişatı ondan xəbər verir ki,
ki, cəbhə xəttində vəziyyət sabit ağır olaraq qalsa da, Rusiya hərbi qüvvələrinin ən önəmli hissəsi, hərbi aviasiyası və Qara Dəniz donanması çox böyük itkilər verib, ağır iqtisadi sanksiyalar altında olan ölkənin yaxın perspektivdə bu itkilərin yerini doldurması mümkün deyil. Müharibənin ən şiddətli dövrünün hələ qabaqda olduğunu, Ukraynanın uzaq məsafələrə zərbə endirən dronları və F-16 qırıcılarını əldə edəcəyini nəzərə alsaq, bu itkilərin miqyası Rusiya üçün fəlakətli həddə çata bilər. Göründüyü kimi, Kremlin hərbi avantürası Rusiyaya çox baha başa gəlir və ölkəni strateji məğlubiyyətə doğru aparır. Bəli, bu həqiqətən də belədir, amma bütün bu müharibə fonunda yarım milyona yaxın artıq hərbçisini itirib Rusiya və Rusiya prezidenti Vladimir Putin isə necə deyərlər, öz egosundan əl çəkmir. Çünki Rusiya zamanla qalib olmağı öyrənib, ona görə də bu məğlubiyyətin acısını bəlkə də daşıya bilməzlər özləri ilə, bilmirəm. Yəni, bütün hallarda ümumiyyətlə məğlub olmaq hissi çox ağır bir hissi, çox acı bir hissi, həm də dünyanın ikinci ordusunun son siyahıda 16-cı yerdə qərarlaşan bir orduya məğlub olması hələ halda, bəli, Putin üçün çəkilməyəcək bir ağrıdır və zərbədir. Buna baxmayaraq da yenə də, yəni, nə qədər hərbçi ölür olsun, yetər ki, yəni, mənim öz istəyim və tələbim məsələsi var, bu prizma var. Demək ki, yəni, hərbçisinin həyatı bugün Vladimir Putin üçün önəmli deyil. Hər halda, yəni, gördüyümüz müharibə bunu göstərir. 2 ildən çoxdur ki, müşahidə edirik. Belə, dəyərli izləyicilərimiz, bu saata mənim sizə çatdıracağım xəbərlər bundan ibarət idi. Hər birinizə təşəkkür edirəm. Bizi izlədiyiniz üçün, bizə fikirlərinizi yazdığınız üçün sonda bir daha hamınızdan xahiş edəcəm yayımızı. Bir dəfə bəyənin, nə qədər çox bəyənmə olarsa, bir o qədər daha geniş auditoriya bizi izləyə bilər. Yeni gündə yeni xəbərlərlə görüşərək Allah'a əmanət olun. Astara və Lirik dağlarının məhsulu olan təbii bal, min bir dərdin dərmanıdır. Arıçı Əkbərin məhsullarını əldə etmək istəyirsinizsə, ekrandakı nömrələrlə əlaqə saxlayın. Möcüzəvi faydaları olan bu balı evinizə gətirək. 3 kilogram alana 1 kilogram hədiyyə. Çatdırılma pulsuzdur. We'll be right back.